Her yer bir şebete koşuyor, öyle şeyolar. Elnur'u ben karşı edirəm. Yani benim dəxli yoktu insanın ama ki her yer bir şey koşuyor. Mənə iynə koşuyorlar. Siz de özünüze bakın birinci. Ne? Ne olur özünüze? Allah'a şükür. Dünya gözəli. Dünmədim edilmeyi becərdir. Siz de böyle giysiniz, şalvar giysiniz. Niye giysiniz? Ama en ayıp değil de. Ama ben size, icazə vermirəm ki özünüze bakın demedim. Ben size icazə vermirəm. Güldüm size. Sen mənə elə sözleri demersen. Evvelcə sen özünə bir bak aşağıdan yuxarı. Giydiğin bu yaşda cinsə bak. Sonra sen benim hakkımda nəsə söyləyə bilərsən. Bu qədər. Bu qədər. Efirə gələn insan, insanlara öğüt verən, insanlara yol göstərən, insanlara məsləhət verən o yaşda şalvardan gəlməz. Evet. Doğru. Ya burada herkes kötü, bir tane hanımefendi iyi. Ben de daha başka bir şey demeyeyim. Çok Nece? İyi hanımefendi. Herkes kötü burada. Yani kötü. Kötü insanlara kötü deyirəm. O kötü, erkek kötü. Şimdi o herkesin öfkeri var. Kötü insanlara kötü deyirəm. Ama fikrimizi soruyor. Sana saygısızlık yapmıyoruz ki. Ama sen insanlara bakıp tarif edebilmirəm. Nece bir siz demek sözünü öğrenmeliyim. Mən yani, eşidir siz, mən siz mən insanları yerin dibine sokuyorsunuz. Mən yaxşı insanlara yaxşı deyirəm. Yaxşıları görə bilirəm. Mən yaxşı olmayan şeyə kötü, yalandan danışa bilmirəm. Bu mənim karakterimdə deyil. O sizin öz xasiyyətinizdir. Karakterimdir. Özünüz. Bu benim. Ya, yani yani ben bunu eleyim bari. Kimse kimse neyse mecbur eylemek. Bu tamaşaçılar öz fikirlerini yazsınlar. Ama 70% değil ki Elnura Hanım doğru deyir. Mən tamaşaçıya da kalmışam belə. Tamaşaçıların 70-80% yazır ki Elnura Hanım halaldır, çox doğru deyir, belə olmalıdır. Ama mən fikirləşirəm ki, o hanım normal gəlibdir bura. Uşağının arxasınca gəlib, düzdür, biraz çox tez tərpənib 4 il sonra. Ama olsun, yani her halda 4 yıl sonra belə gəlibsə, 4 yıl sonra belə gəlibsə, mən deyirəm ki, nəhayət ki səhvini dərk edib gəlib.